Bugün bu saat yox. Amma 2 saatdan, 3 saatdan sonra nə olacaq? Yapon mütəxəssisi deyəcək. Bu da gəlir. Amma xəbərdarlıq edilib. Bəli, bəli, bu da gəlir. Xəqani, sən də yapındın. Şimusan. Thank you. İndi məlumat versin. Denən ki, Nazirlər Kabinetin mavinidir, Hacı Baba mənim. İlkin rəyi nə oldu? Başa düşdüm, mən sizə düzünü deyəcəm. Mən Yapon yox, birinci Kitay alverçiyəm. Dünən bu saatlar idi, 20 yanvan qabağında. Saatlar 2 manat, 145 manat deyə qışqırırdım. Bu vaxtlar bir nəfər, qadası, Cabra, Cabra deyə çamballı bir nəfər, boyu da haradasa bu qədər var idi. Cabra, Cabra, məni çağırırdı, Cabra. Getdim yanında, mənə 50 manat verdi. Dedi ki, sabah gələrsən, güyəsən Yapon mütəxəssissən, yağış, qar olmayacaq 2 saat Bakıda dedi mənə. İnanmırsa buna soruşun. Deməli, mən təzə gəlmişəm, yarım saat sadəcə.